Salam, hər vaxtınız xeyir olsun. Yeni gündə, yeni vlogla xoş gördük hər birinizə. Bu gün nələr etdim, nələr hazırladım, bir qismini çəkiş edib sizlər üçün paylaşım edirəm. Çəkilişimə səhər-səhərdən başlamışam. Belə, sizlərə xoş izləmələr olsun. Səhər-səhər təmizliyimi etdim, bitirdim. Gün ortaya biraz yemək hazırlayırıq. Biraz da noxud islatmışdım. Onu qoydum, qaynasın. Bir də uşaqlara səhər-səhər pizza xəmiri yoğurmuşdum. Artıq mayalanıb. Xəmiri iki hissəyə ayırıb uşaqlara pizza hazırlayacağım. Birini zeytunla əlavə edəcəm. Birini isə zeytun əlavə etməyəcəm bu dəfə. Belə pizzanı hazırlayım, qoyum pişsin.
Günorta yeməyimizi də yedik, həm pizza hazırlamışdım, həm də özümüzə yemək, əlavə yemək hazırlamışdıq. Yeməyimizi yedik, qabları yudum, quruladım, yerləşdirdim. Sonra isə keçdim, qarın təmizləyəcəm. Yoldaşım qarın alıb gətirib, səhər-səhər alıb gətirib. Mən də onun içərisinə təmizləmirəm ki, yaxşı təmizlənsin. Həm mal qarnıdır, həm də quzu qarnıdır. İçərisini belə formada saxlayanda, bir neçə saat saxladıqda, onda qarnın içərisinə təmizlədikdə asan təmizlənir. Yəni sodadır, sirkəli sudur, bir neçə dəfə yoxlamışam, onunla da etmişəm, çətinliklə təmizləmişəm demək olar ki, bir neçə ildə artıq bu üsulu tapmışam və çox asanlıqla qarnı təmizləyirəm. Qaynar su üzərinə bir az qaynar su əlavə edirəm və bu formada asan hazırlayıram, təmizləyirəm içərisini. Həyətdə təmizlədim, içərisini həyətdə təmizlədim, bol suda yudum həyətdə, sonra gətirdim içəridə, qaynar suda belə təmizləyirəm, sonra yenə bol suda yuyuram. Yuyub təmizlədikdən sonra sodalı suda 1-2 saat saxlayıram. Sodalı suda saxladıqdan sonra yenidən çıxardıram, bol suda yuyuram və qaynadıram. Qarını qaynadacam, doğrayacam, sonra ət maşından keçirdəcəm. Belə qaynayana qədər soda suda gözləsin, sonra qaynadacam. O vaxta qədər ana da ördək kəsmişdi, öz həyətimizdən ördək kəsmişdi, təmizləyib, doğrayıb, mən də belə yerləşdirəcəm, qoyacam buzluğa. Ətləri də yığdım salafana, qoydum soyuducuya, qarnı da qaynatmışam, soyuyub. Soyuduqdan sonra xırda-xırda doğradım, bol soğanda doğramışam, ət maşından keçirdəcəm, duzun istiotunu, bir də bol sumaq. İçərisini əlavə edib qarışdırıb, yığacam salafana, qoyacam soyuducuya. Bugün bişirməyəcəm, amma ədviyyatlarını vururam ki, sonra bişirdikdə asan da olsun. Belə, qarnı da hazırladım və oturdum çay içməyə. Bir stəkan çay içim və sizinlə də burada sağollaşım. Videonu izlədinizsə, izləyib bəyəndinizsə, bəyəni işarəsi qoyub abunə olmağı unutmayın. Sizin hər bir bəyəniniz mənim videolarımın önə çıxmağında böyük əhəmiyyət daşıyır. Bunun üçün öncədən hər birinizə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşmək üzrə.